hoş gördüğüm mevzumuz son zamanlarda devde olan kadınlık enerjisini nece artırabilirim? Dişi enerjiyle bağlı. Ümumiyyətli ilk başta qeyd edim ki, bizim hər birimizin özümüzə məxsus enerjimiz var. İstər kişi olsun, istər qadın olsun. Məsələ burasındadır ki, məhz enerji vasitəsilə biz özümüz haqqında ilkin informasiya ötürmüş oluruq, yayırıq. Bəs bu dişi enerjini azaldan səbəblər nədir? Həddindən artıq fədakarlıq, həddindən artıq sevgi göstərmək, sevgi vermək və heç bir şəkildə qarşılıq almamaq. Hansı bir vəziyyətə, hansısa bir hadisəyə, nəyəsə özünü məcbur etmək, dözmək, təməldən gələn bəzi sözlər şüuraltı olaraq onlar da zaman-zaman iz buraxmış olur. Və bütün bunlar bizim dişi enerjimizi zaman-zaman azaldır. Qadına aid olmayan işlərin altına girmək, ağır yüklər. Mən başa düşürəm, bəzi qadınlar var, məcburdur, amma özünü unutmağa məcbur deyil. Bura aiddir eyni zamanda xarici görünüş, geyim tərzi, hər bir şey. Tamam da, dişi enerjimizi necə artıra bilərik? Hər bir şey insanın daxilindən başlayır. Ümumiyyətlə, bir qadın dişi enerjisini artırmaqdan ötürü ilk başda düşüncəsini, ruhunu və qəlbini tərbiyələndirməlidir. Təbii ki, nəzakətli olmaq. Etik qaydalara riayət etmək, səs tonuna danışarkən riayət etmək, mülayim, mehriban, qayğıkeş, şəfqətli davranış, bəzi vəziyyətlərin, hadisələrin fərqində olaraq hisslərin onu kontrol etməsinə icazə verməməsi, rəqs etmək, yaradıcılıqla məşğul olmaq, özünə zaman ayırmaq, qayğı göstərmək, hətta duş qəbulunda belə dəniz duzundan istifadə etmək, mən uzun illərdə istifadə edirəm, qərənfil yağıdır, dəniz duzudur. Saçlarınıza istifadə etdiyiniz şampunlardan, bədən gelləridir, sabundur, lavanda qoxulu, yasəmən qoxulu, bu qoxulardan, ətirlərdən istifadə etmək bizi daha zərif edər. Çaylardan, yenə də bitki çayları, yasəmən ən çox sevdiyim çaydır. Yəni, ümumilikdə həm daxili olaraq, həm zahiri olaraq bunlar bir-birini tamamlamalıdır. Hər nə olursa da olsun, nəzakətli olmaq sizi dünyanın ən gözəl qadını, ən gözəl xanımı edəcək. Bu qədər. Təşəkkürlər.